restoranının baş sponsorluğu ilə mənim fəxri qonağım efirdədir. Verilişimizin bu dəfəki fəxri qonağı həkim ümumi cərrah Abbas İmanovdur. Uğurlu cərrah olmaq üçün nələr vacibdir? Əziyyət, zəhmət, yuxusuz gecələr. Yeni bir metod çıxıb. 2-3 həftə ərzində həmin əməliyyatın nəticəsi görməyə başlayır. Fəaliyyət göstərdiyiniz bu illər ərzində itirdikləriniz olub, yoxsa qazandıqlarınız? Qazandıqlarımız deyə bilərik. Təcrübə, inkişaf, xeyir dua.